Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Yenidən Telefitness verilişi efirdədir. Bugün biraz fərqli formatda verişləyəcəyik. Belə ki, mən 2015-ci ildə keçiriləcək, yəni bu il keçiriləcək Bodybuilding üzrə Azərbaycan çempionatına hazırlaşıram və hazırlığımız yaxşı davam edir. Yenidən Cəlil Məmmədquluzadə 196 ünvanında yerləşən Jaguar Fitness trenajor zalındayıq və bugün Cavir müəllim mənə məşqin keçirəcək. Təbii ki, peşəkardan məşq götürmək, yəni dərs götürmək başqa bir hadisədir. Bu formatda məşqimizi biz sizə təqdim edəcəyik. Amma gəlin əvvəlcə anonsa nəzər salaq, görək hansı əzələmizi işləyəcəyik, ondan sonra qayıdaq əsas məşqimizə. Hörmətli bodybuilder səvərlər, anonsumuzdan da gördüyünüz kimi bugün çiyin əzələsi işləyəcəyik. Və mənim təbii ki, yarışa hazırlıq dövründə bir çox əksikliklərim var. Zahir müəllim mənə köməkli edəcək, yəni yarışa qədər mənim məşqim olacaq. Zahir müəllim, yəni nə əksikliklərim var, onu deyərdin. Əvvəlcə tamaşaçılarımıza salamlaşardın, sonra başlayardıq məşqimizi. Mən də hörmətli tamaşaçılarımızı salamlayıram, həmçinin tüm idmanlarımızı buradan salamlayıram. Və bugünkü məşqimizdə, yəni Fuad dediyi kimi, yarışa hazırlaşır Azərbaycan Respublikasında, yəni Bodybuilding üzrə Respublika çempionatına hazırlaşır və bu öhdəliyi də mən üzərimə götürmüşəm. Həqiqətən də Fuadın biraz yəni, çatışmamazlıqlar var, yəni onları mən öhdəliyimə götürüb və bugünkü məşqimizlə də yəni, bunu tamaşaçılara göstərdik. Bugünkü məşqimiz də çiyin əzələsinin məşqidir. İlk öncə çiyin əzələsinin həmişə olduğu kimi funksiyasını və strukturunu mən sizə başa salım. Deməli, mən də Fuadın üzərində göstərəcəm sizə yenə həmişə olduğu kimi. Deməli, üçgün, belə deyək, yəni üçbucaqda deyən üçgün əzələdir. Çiyin əzələsi qabaq əzələ, yan əzələ və arxa əzələ. Əsas funksiyaları. Deməli, yan əzələsi qolu yana, qabaq əzələsi qolu qabağa, arxa əzələsi isə qolu arxaya qaldırır. Yəni, çiyin hərəkətləri, ümumiyyətlə, açılmış əllə yerinə yetirilir və bir də başdan yuxarı hərəkətlərlə çəkilərlə yerinə yetirilir. Bu da bizə kömək olacaq. Ştank və qantillərin köməklə biz bu hərəkətləri həyata keçirəcəyik. Və yenə də burada yenə söhbət yurdu çıxır bədən tiplərinə. Amma var böyük tipli, yəni enli külək, yəni enli çiyinlə, yəni inkişaf eləmiş çiyin arasında yəni tamam fərqlər yəni çoxdur. Mən bugün sırf bu mövzudan danışacaq biz sizə. Yəni bugünkü mövzumuzun əsasında da Fuadın məşqi var, adi, normal, intensiv məşq, var güc artırmaq üçün məşq, var super set, tri set və gigantski seriya. Yəni gigantski seriya dediyimiz sırf Fuad üçündür, Fuadda biraz çatışmamazlar olduğuna görə sırf gigantski seriyanı mən özüm şəxsən özüm fikirləşmişəm. Yəni burada kimiz indi bunları hazır qoymuşuq, oturuqlu qantellə yeni yetilən hərəkətdir, yəni əli yuxarı qaldırmaqdır, yəni stok itiyaqaçdan nə deyirlər budur və sonuncu da sırf bizim buradakı bağları bərkitmək üçün 30 saniyəlik izometrik hərəkətdir. Yəni bugün onları biz indi Fuadın üzərində işləyəcəyik və tamaşaçılarımıza göstərəcəyik. Və hörmət tamaşaçıları, onu da nəzərinizə çatdırım ki, bugünkü məşqimiz göstəriş üçün deyil Zahir müəllim. Bugünkü məşqimiz həqiqədən məşqimiz doğrusu məşqdir. Bəli, yarış məşqidir. Yarış qabağı məşqlərimizdir, bəli. Yəni göstəriş üçün deyil. Başlayaq Zahir müəllim. Beləsə başlayaq, yəni Fuad öz qızı mərkətdən yerinə yetirib. İndi başlayıq, oturaqlı, yəni qantil. Yəni başdan yuxarı hərəkətlə bunu yerinə yetirib. Tələs qapaq, yavaş yavaş. Yəni tamaşaçıların bir şeyi nəzərə çatdırmaq istəyirəm ki, adətən bu hərəkətdə çalışmaq lazımdır ki, qantili aşağı indirəndə sırf sifətimiz görsənməsin. Yəni bunu belə eləmək lazımdır, çünki əzələrin, yəni
Deltavari əzələsi qabaq əzələsi üçündür. Ona görə bu üz üzdən aşağıda, yəni üz görsənməməli. Düzən verirsin elə. Və yaxınlaşıb indi üçüncü hərəkətimizə. Üçüncü hərəkətimizə, bunu yəni harikən buna soqətiyə qəşdən edirlər. Hər 20 saati məsafəsində, qalırsan çənədə qədər, yavaş-yavaş çıxdın eləmirik. Qaldı, 3, 4, 5, qaldı, qaldı, 6, 7, 8, 9, 10, 11, bir dənə 12. Yəni bu 3 seriyyə. Bağları bəkitmək üçün biz götürürük aşağıdakı klifi və 30 saniyə qaldıq. Yəni, burada da tamaşasına nəzər çatdırmaq istəyirəm ki, yəni, Fadıl bir dənə çatdırmamacılarını, yəni bir dənəsini qeyd edeyim, dözümlüyü zəifdir. Yəni, bu da sırf o dözümlüyü artırmaq üçün ki, həzrətdə dözümlüyü olsun ki, gələn növbəti məşqlərimizdə, yəni bunun hesabını biz daha da yaxşı məsələ əldə edirik. Fadıl 10 saniyə var. Hıh. 5 saniyə. Sonra. Yəni, bir daha bir şey edirik. Bunlar 4 hərəkətin zəminindən ibarət. Yəni, bir dirəkdir. Bunlar 2 hərəkətin zəmini. Süpresiyyət, 3 hərəkətin zəmini və qidansik seriyyə. Qidansik seriyyanda, yəni işləmək çox çətin həqiqətdən. Yəni, Fadın, baxın, bir dənə, yəni, yerinə yetirdiyimiz yanaşmada artıq Fadın qanışdı. Biraz yəni, daha da yəni, intensivləşdi. Həm də pumping deyilən. Qanın əzəliyə çox işləməsi də odur. Tamaşaqdan nəzərə çatdır, qidansik seriyyədə minimum 4 dəqiqə faslı dincəlmək lazımdır ki, tam əzələ bərpa olsun ki, növbəti yanaşmaya keçək. Bir də Zahar müəllim, bəyək mənə sual verdin ki, su gətirmirsən, yəni suyun bol miqdarda var, suyun effektin. Bəli, indi vaxtımız burada ola bilsin, 2 dəqiqə vaxtımız var indi. Yəni ki, su vacibdir. Heç olmasa idmancı günə Yəni, belə Fuad kimi idmanızı, heç olmasa 4 litri su içməlidir günəzində. Yəni, suyun funksiyasından indi mən danışacağım sizə burada, yəni, vaxtımız azdır. Çünki Fuadın, fikrim-zikrim Fuadın məşqindədir ki, Fuad məşqlərdə biraz yəni, səhifə yol verilməsin. Ona görə verişin haqqında sırf su haqqında geniş məlumat verirəm ki, su nə qədər bizim üçün önəmli bir şeydir. Bəzi adamlar deyir, tərəməyim. Su içməyim və tərəməyim. Bununla da mənim ölçüm balacalaşmasın. Bu nə? Yox, tamamilə səhvdir. Tamam. Əzələmizin 72% sudur. Bədənimizin 40-60% sudur. Həmçinin yağda olan da su faizdir. 20-25% bizim bədəndə olan yağların su faizi var. Yəni su geniş bir mövzudur. Onu verişin haqqında qısa və lakonik cavablandıracağam və hamıya düzgün suyu necə qidalanmaq lazımdır. Mən sizə sözsüz ki, makroelementdir. Yəni onu başlayalım deyəm mən sizə. Bir də zəlmərəm, təzə başlayanlara məsləhət bilirsinizmi bu qiqantik səhvləri? Yox, yox. Təzə başlayanlar heç vaxt qiqantik səhvləri lazım deyil. Təzə başlayanlar adətən, yəni çiyin əzələsi həmişə ağrı çəkilər inkişaf edir. Yəni, ağrı çəkilər inkişaf edir. Yəni, ona görə ağrı çəkilər üstünü vermək lazımdır. Yəni, bu ştank, krantendir, bunlarla, yəni başdan yuxarı hərəkətlərini. Bir də bax, bu izometrik ütləcəyə məkansı ki, əzələnin başlıqlarını sıxıqlarına salmaq üçün. Və növbəti əkildə keçirir, 22 yox, 25-dən. 25-dən. Bəli, ikinci yanaşma. Qantı seriya, ikinci yanaşma olur. İkinci. Bərəsinə. Dörd. 10, 11, 2 dənə belə, 2 dənə daha, qoy. Və, növbəti, yenə eyni həmin kontrolləri götürsən, biraz qabağa, yəni beyn elədiyim kimi qorçalış, üzümün yağısı, yəni qaldı, su qabaq əzləşdir, yenə üzümün yağısı görsən məsələ. Göz qaldıqdan su qaldı, ay, sağ ol. Bu dənə bu qapıda, ey dök, gəl. Gəl, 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 Götürün.
20, 15, 10, 5, 4. Sonra ben artık hissediyorum ki çiğində biraz böyümə. Yani sırf bu gigantiyadan biz bunun yani çiğinin tabağı için nazar etmişim. Yani sırf kabak yani biraz bombik gibi. Bunu biz pompadırıq ki çiğin ədələsin büyüksün. Biraz dincəlib keçək. 4 dəqiqə var, 4 dəqiqə vaxtımız var. Yenə də nəzərdə saxlayın ki, gigantiyada 4 dəqiqə dincəlmək lazımdır. Mənim Fuad 4 dəqiqə çatdıq da var, getdik. Ya Allah. Üçüncü. Yanaşma. Tüh. Çalış. Bunu qeyd eləmək istəyirəm. Həmişə çalışın çiyin hərəkətləri yerinə yetirəndə balaca barmaq baş barmaqdan istifadə olsun ki çiyin qabağa gəlsin ki çiyin işləyə biləsin. Deməli balaca barmaq? Balaca barmaq həmişə buradan istifadə olmalıdır. Fikir verin, bu tərəfdə çiyin açılır, çiyin qabağa gəlir və neytral vəziyyətə düşür. Bu nə yerinə yetirəndə çiyini yuxarı qaldırmaq lazım ki çiyin işləsin tam var gücü ilə. Getdik. Balaca. Hörmət tamaşaçılar, demək olar ki, bu hissi çatdırmaq çox çətindir. İnsan dözə bilmir ağrıya. O ağrı nədir? Süd turşuları eşitmişəm. Bəli, süd turşuları o qədər parçalanır ki, əzələyə o qədər qan yetişir ki, yəni bunun nəticəsində həm idmanın dözümlüyü artır, həm də bu biraz izometrik xarakter daşıyır. Məsələn, bu dediyimiz ukrajneyini, yəni bu hərəkət yerinə getirəndə sırf çiyinlə sinəni, yəni ara məsafədir. Yəni bunları bir-birindən ayıran hərəkətlərdən biridir. Qalan, yəni bu qalan yerinə yetirən hərəkət çiyinin qabağıdır, həmçində bu. Çiyinin qabağı dələsi üçüncüdür. Və bu saxladığımız isə sırf bizim dözümlülüyümüzdür. Yəni bunoşli var. Bağların dözümlülüyü üçün və sonunda bu ilə tamamlayır ki, bütün əzələlərin hamısı tam öz gücü ilə işləsin və dözümlülüyümüz artsın. Yenə də 4 dəqiqə istirahat və çəkilər nisbətən. 1 dəqiqəmiz gedib, artıq 3 dəqiqəmiz var. Sən dinlə, nəyə ki, çəkilir adı artıq? Mənim bəlkə 8-10 artıq, elə bir 30. Yox, ehtiyac yoxdur ona. Bizə lazım olan 8 deyil, bizə lazım olan supersetli və yadında saxlayan bir şey. Bu tam sonluqla, yəni ki, çotkidə, yəni ciddiyin belə haqı lazımdır ki, silavoy deyil bu. Sırf əzələnin qalofqalarını işlədiyinə qədər yadında qalsın. Bunun ancaq çotk işləmək lazım, düzgün. Yəni düzgün yerinə yetəndən sonra, həmsin, yəni sən burada da görmə, belə-belə şeylər zaxtı. Yəni bu normal, baba, budur. Yəni çəkin indi müəyyən eləmədi. Məndə bu da yəni təzədir hələ yəni. Hələ vaxtımız var, narahat olma. Sən respublika çempionusan. Mən bunu dostum, sənin dözümlüyün mənə vacib, dözümlüyün yoxdur. Bir az sənə yatmaq zad lazımdır. Yeməyə fikir ver, yaxşı olacaq. Bir dənə bu dözümlüyün zəifdir. Bir də fisok təqəşdən onu da düzəldərik. Gələn məşqdə gör sub gigant yerə. Bundan başlayaq.
Hoca bildi ki bu bizim zayıf yerimizdir, başa düştü. Bu güçlüdür. O kadar boyundan başlamışsan ki bu güçlüdür. Hoca bundan başlamak lazım. Gigantski daha. Ama böyle Slavola da şıtlak ne diyeceğim. Başlayalım zaten. Böyle akıncı sete başlıyor. Şu akıncı yanaşma. Bitti. Aklına kadar indi çünkü akıncı yanaşmadır. 3, 4, 5, 6, 7, 8, 9, 10, 2 tane. Bir tane daha. Koy. Koy götür 10 kilo kantelleri. Biraz kabağa eğil dediğim kimi. Çalış həmişə balaca barmaq başlamaqdan biz ifadə edirsin. Bak bu səbəbdə sifətin gör. Kantel bak üzüvü tutsun. Baba üzüvü görmə. Babıdır. Baktın getdi. Davay, davay getdi. 2. Ayağlarını silinləndirdim. Tələs var. Bırakanda yavaş. Sotki lazımdır bizə. Çünkü uzan metreşliyiniz. Ama bu bir, bak indi artık ben diyen eliysem. Baba ya bize bir şey değil mi ki şey? Hoşuma geldi. Çin'e bak, Çin'e bak, Çin'in kamala bak. Şimdi çay geliyen kim sen bunu hissediyorsan buradan? Her herkes Çin'in kaba gazelesidir. Yani kaba gazelesi bu başlığı da. Bir yana bunu ne? Bunda çok güçlü sen. Kendi bir yana sakla yakışır. Gel buna biraz gücümüzü verek görek. Götür. Dediğim kimi, yine bak, baş parmağın büyük, bundan yukarıda olsun ve çiğnini kaldır yukarı. Ve de biraz seneme kadar gelsin. Getdik. Ayağını çiğninle bir koy. Bütün ayak hareketlerde çiğninle bir olsun ki, stoykan bir yerde belç olsun. Bir böyle adam şuradan yenilenir. Getdik. Çiğn kalksın. Kaldı, kaldı, kaldı. Getmiriz, kaldı. Alay. Dört tane. Bir. Hərəkətimizin sonuncu. Sonuncu hərəkəti götür. 30 saniyəmiz var. Götür, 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 çox dincəlmə. 30 saniyə. Ayaqları çinləndir. Göz qoyun bəlkə. Yaxşı, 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 yaxşı. 10 saniyədir, kömək edirəm. 15 saniyə var. 15. 14. Yavaş yavaş, yavaş yavaş. Bəli. Düşündüyüm kimi sonuna çatdırdım. Halal. Geçen. Biz balaca belə elin qalxı yuxarı. Qalxma. Deməli düzgün eləmişsin. Yəni belə bir istatlar var həqiqətən. Əgər deyil qolun çinini qalxmırsa, deməli düzgün, bəli, düzgün məşq eləmişsən. Və gigant seriyadan sonra yenə 4 dəqiqə fasilə verək. İndi çinin bir dənə arxasını sənə çox dişlədim. Çinin arxası konkret səndə çox zəif. Yani bunu göstereceğim, yani bir adam da belirleyip, kışlakla belirleyip, hamısı küle işleyip ve çinin kabağı işleyip. Bize sırf arka lazım, bunu sana göstereceğim. Herhalde bir 4-5 dakika dinceler ki, bedenimiz tam bərk olsun. Yine de istirahatimizi vererek, hürmet amaçasılar, birazdan geri kaydırıq, hazır məşqimizin. Demek ki, qaz seriyanı tam, yani 90% demək olar ki, düzgün Fadiyeni yetirdi. Yəni, Fadiyin belə mənim fikrimdə, yəni zənnimcə bir dənə hərəkətə gücü qalıb, yəni sonuncu bir hərəkətə. Ona da yəni Fadiyə məsləhət görürəm ki, çiyinin arxa əzələsi üçün, yəni sırf arxa əzələ fikirləsin ki, yəni onu işləsin, ona baxaq. Fadiyin demək öz bildiyi kimi zəhmət olmasa bunu yerinə yetir. Yəni bu da artıq elə hamı bunu düzgün işləmir demək olar ki. Demək olar ki, səhv. Nəyə görə səhvdir? Çünki bu da küləşdir, kirdir. Yəni bizə lazım olan sırf bu deyil axı. Deməli, bunu işləmək üçün ne edirik? Qolumuz tam düz şəkildə, babudur. Həlisən qabağa, babudur. Baba, baba. Bunu ikrıda kimi gətirsən, babudur. Aç yuxarı, aç. Aç, aç yuxarı, aç. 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 12 aç aç kolumu 13 14 15 16 17 18 19 20 21 22 güzel 7 an götür 14 fikir var ki çox təkrarı əgər məşq eləyirsənsə, bu hipertrofiyaya gətirib çıxartmır, yəni əzələni böyütmür.
Bu nedir? Yani düzgün fikir. Yo, artık şimdi böyle deyim de. Yani böyle özlerimize deyim de ben sana. Ezele neyle gidiyor? Neyle böyle? Sülü olma. Tabii. Çekimi sayımı çok az, cevabı da çok az. Yok, yani deyirlər ki, ağır çekiler daha çok mikrotravma yitirir. Nəinki yüngül çekilen çok tekrarını. Yok. Məncə bu yanlış fikirdir. Yarış kabağı, yani bodybuilding yarışı var, powerlifting. Bodybuilding de adeta bize kalofkalar lazım olmuyor diye sahilerini çok elindir. Yağla yağı azaldılar, bir de karbohidratı azaldılar ki, sırf əzələrini yani. Ortaya bir gözə görünür. Suyu da, mən yenə də deyirəm, suyu çok içirlər. Çünkü bədəndə su qalanda dərinin altında su saxlayır. Bu da əzələnin, yəni bəli əzələnin görüşünü məhv edir. Demək olar ki, əzələ görsənmir. Bədən suyu saxlayır özündə, bırakmır. Oradan da verir böyrək, qaraciyər, yəni problem yaşayırlar. Ona göre götür. Bəlkə 10 kilo neyle götürür? Elə bu ne elə? Bu ne elə bizi texnikanı əzbərləyək? Getdik. Aa işte, bak bu, əla. 4, 5, 6, tələsmə, 7. İzometri yanında çalış. Yavaş yavaş, çok kişide, hiss edemeyelim. Tələsmi. Yani öyle bayağıkçında gigantikinde geçen kalıp, tüm hamısı işleyip. Yani arka zayıfıydı, onu elini dolduracak, onu elini açıp gelecek. Kolu bak, kolu bak. Çalış, eteğin yere baksın. Ha, elinin iki yere baksın, bak bu dedi. Yapışık, dur. Qoy bir dənə də yanaşma eləyək, artıq kifayətdir, çox eləməyə ehtiyac yox. Yəni çox eləyərik sonra. Bunu qəşətdim. Şü versən bax, bayaq qabaq idi, yan idi. İndi artıq qəşə. Artıq kəsilmələr də. Bəli, artıq izometri öz işini görür. Ya bir dənə buranı düzəldər. Sinəvin üstüdür. Onda gələn məşqimizdə sırf sən başlayacaq. Onu getirmək lazımdır. Qəşə. Tez sepsi dünən işləmişik. Biraz özünə gəlib. Əsas yenə deyirəm, biz zülaldı çoxaldıqsan. Zülaldı çoxaldıq və karbohidratı. Karbohidratı da eləmək lazımdır. Karbohidratın sırf yani rolu nədir bizim bölməyə? Karbohidrat glikozla glikogenə çevir. Yəni karbohidrat çevir glikogenə. Hansı ki enerji verir? Bəs böyümə prosesində karbohidratı çox qəbul eləyin. Məntiqi harda? Yox, yox, tez yox, çox qəbul eləmək. Yəni adam məşq edən kimi tez onu bərpa eləməlisən ki, tonusun düşməsin, halın düşməsin, sabahın motivasiyanı olsun ki, məşq edə biləcək. İçməyim, acıqalım, ancaq zülaldan da olmur axı. Yəni karbohidrat satmanı zülaldan gedir. Başa düşsün, zülalı çevir karbohidratı. Bu da əzələnin tədricən itməsinə gətirib çıxarır. Yəni zülal, ən azı, yəni nə lazımdır bizim əzələyə? Zülal, yəni zülalı qəzartıdan çıxı gedir. Bəli, axıncı yanaşmanı deyək. 3 yanaşma kifayət edər, yəni. Bugünkü məşqimiz ağır olur, ona görə. 5, 6, çarış. Əlidin 2 özünün içi yerə baxır. Yəni bu da dedim ki. Gel içeriye, geçelim. 5 tane daha fırını çektik. 1, tələsmə. 2, 3, 2 tane daha. 2 tane daha. 2 tane daha, 7 tane daha. 2 tane daha. Oldu. Yani çalışmak lazımdır ki ümumiyyətlə. Çiğin kimi trapez de işleyelim. Ben istedim ki trapezini de işleyelim. Yani buradan da məlum olur ki, çiğin kimi trapez işlemek lazımdır. Yani daha sıx çiğinle əlaqəlidir, nəyə ki küləklə. Çiğinlə əlaqəsi var, amma çiğinlə daha çox əlaqə verir. Yox, heç məsləhət görmürəm. Çünki artıq biz yəni bunu da işləyəndə, indi gələn məşqdə biz söz kimi işləyəcəyik. Yəni ki, trapez. Bir balaca yuxarı qaldırdım ki, trapez artıq burada işləyir. Yəni bura kim işləmir, amma burada yuxarı üzə işləyir. Belə hörmətli tamaşaçılar, əsas məşqimizi tamamladıq. Gigant setlərimizi etdik. Artıq gigant setin nə olduğunu da bilirsiniz. Zahir müəllim, bu gün zallarımızda elə deyək, yəni gigant setin nə olduğunu bilə bilməyənlər var. Hörmətli tamaşaçılar, öyrəndiniz bugün. Gələn məşqlərimizdə super set və ya trisetlərimizi işləyərik. Bu da başqa bir fəlsəfədir. Və bir şey də nəzərdə çatdırım, Fuad. Artıq yəni tamaşaçı nəzərdə çatdırım. Çox zallarda görmüşük ki, ştatla çiğinin arxasına işləyirlər. Yaxınlaşıb soruşanda ki, bu niyə işləyirsə, deyir çiğinin arxası üçündür. Nəzərdə çatdırım, arxadan işlənilən hərəkət sırf çiğinin qabaq əzələsi üçündür. Yəni qabaqla işlənilən hərəkətlə arxada yeganə bir dənə fərq var ki, qabaqda triceps daha çox düzəltir, amma arxada bir o qədər düzə düşmür. Yəni çalışmaq lazımdır, ştatla yox, arxaya gəl eləmək istəyən adam, yəni ki, o, yəni
Hayır ki, kontrol edilsin. Çünkü şpanla travma alma faizi həqiqətən 99%. Çünkü özün özünü idare edelim, ama kontrol edin istediğin mesafede öndürük ve kazanabiliriz. Yani buna nəzər yetirmek lazım. Hürmetli bodybuilder severler, inanıram ki, bu nüansı siz bilmirdiniz. Tabii ki, mən de yeni eşitmişim, ancak yani məntiq var bu hərəkətlerde. Bizden ayrılmayın, qaydacaq məşqimizə, son rubrikamıza, daha doğrusu sual-cavab rubrikamıza keçəcəyik. Nə suallarınız varsa ünvanlayacağım Zahir müəllimə. Olur ki, bizden ayrılmayın, Telefitness devam edir. Keçirik son sual-cavab rubrikasına, hörmətli tamaşaçılar. Verdiyiniz sualları Zahir müəllimə ünvanlayacağım və doğru cavabı almağa çalışacaq. İlk sualım odur ki, tam suallarımıza keçməmişdən əvvəl, hörmətli tamaşaçılar, sizə yəni nüansa toxunmaq istəyirəm. Mən çox suallar gəlir ki, bəs çəkimi artırmaq istəyirəm, çox arıram, necə qalxım? Dəfələrlə bunu cavablandırmışıq bu sualı. Xahiş edirəm, bir də bu sualla bizə, yəni bu sual bizə ünvanlanmayın. Yəni çəkinizin artması təkcə hansısa preparatlara aid etmək olması. Gündəlik qida rejiminiz düzgün olmalıdır. Bunlara əlavə olaraq siz geynerlərdən istifadə edə bilərsiniz. Ziyandırmı, xeyirdirmi, Zahir müəllim? Başlayarız elə o mövzudan, daha sonra keçərdik diyet mövzusuna. Yəni, ümumiyyətlə, əlavə qidaları məsləhət görmürəm. Sadəcə olaraq, biraz qida, yəni normal qəbul elədiyi qidanı artırsın. Yəni, biraz zülanlar tükürürsün. Çox işlənmiş mövzudur bu. Təbii ki, yəni, əlavə qidadır. Bir o qədər də əhəmiyyətli bir şey deyil. Yəni qidalarla, yəni evdəki ev yeməklərlə daha tez çəkəldə eləmək, yəni geyinmək. Yəni çəkinin artması sırf keçən verişdə də qeyd etmişdiniz. Kalori qəbulu, kalori xərclənməsi. İçirdiyindən çoxunu yeməlisən, çəkib belə artır. Yediyindən də çoxunu itirməlisən. Yəni bizim bizi izləyənlərin problemi ondadır ki, müəllim, yəni elə bilirlər ki, yəni hansısa preparat bunların sırf böyüməsinə kömək eləyəcək birbaşa. Yox, o preparat stimul verir bizə. Bəli, əlavə stimul verir. Yəni yenə də deyirəm, udobno formasıdır. Yəni ki, məşqdən sonra dərhal sən nə düyü yeyə bilərsən, nə qreskə yeyə bilərsən, nə toyuq yeyə bilərsən. Çünki həmin an sənin bədənin, hal-hazırda sənin bədənini tənzimləyir ki, bədən o intensiv məşq zamanı, sənin bədəndəki qan dövranı sürətlənir, sırf bədən onunla məşğul ki, o tempi salsın aşağı. Bir tərəfdə sənin qidanı qəbul eləməyin, artıq qanı eyni zamanda paylaşdıra bilmədiyinə görə, onda həmin kokteyldən içmək olar. Yəni bu nöqtəyə nəzərdir. Əgər məşqdən sonra vaxtın varsa 2 saat gözlə, məsələn 1 saat, get duş qəbul elə, gəl ondan sonra qidanı yeyin, yəni normal. Yəni bu bunun üçün, yəni udobno bir formadır, yəni asan forma. Zala gələn qadınlarımız bəzən deyir ki, yəni 800-1000 kalori arası yemişəm və onlar elə bilirlər ki, az yeməklə çox arıqlayırlar. Buna münasibətiniz necədir? Yəni belə başa düşdüm. Metabolizmin saxlanması, yəni. Bəli, bəli. Və Fuad indi yəni dəqiq deyir, metabolizmin dayanması. Yəni çəkinin düşməyi və ya qalxmağı hamısı metabolizmə bağlıdır. Yəni maddələr mübadiləsinə bağlı olan bir şeydir. Yəni normal gündəlik 2000 kalori qəbul edən adam birdən-birə kalorisini minə salanda orqanizmdə elə bir genetik struktura malikdir ki, avtomatik bu şeyi görür, bu balansı görür ki, artıq bunda kalori qəbulu dayanır və o öz metabolizmi saxlayır. Yəni başlayırsan o ki, orada həm suyu bədəndə saxlayır, həm yağı saxlayır, ümumiyyətlə maddələr mübadiləsi dayanır. Yəni bunun ən gözəl yolu, ən gözəl variantı odur ki, yəni 2000 gündəlik kalori qəbul edən adam birdən-birə minə salmır. Salırsan bunu 1600-ə, bəli bir həftə 1600-ə salırsan, ondan sonra salırsan 1200-ə, ondan sonra həftə bir də qalırsan 2000-ə. Yəni orqanizmi səni yox, sən orqanizmi idarə edirsən. Yəni sırf orqanizmi sən belə çıxmasın aldadırsan, yəni belə deyək, bir növ aldadırsan onu. Yəni belə formayla, yəni gün, yəni hətta belə həftədə bir dəfə, məhz 10 gündən bir, bax 3000 kaloriya belə qaldırmaq olar. Yəni orqanizmdə o metabolizm artıq istənilən, yəni bəli öz gücünlə başlayıb işləməyə, yəni daha tez təki verə bilərlər, yəni bu yolla. Bayaq su qeyd etdik, amma uzunca danışmadıq. O haqda istərdim biraz suyun bədənə olan xeyrindən danışasın. Həm dieta, həm də çəki çoxaltmalı. Bəli, su dediyimiz, deməli qeyd edeyim qısa nüansları. Əzələnin 72% sudur. İnsan bədəninin 40-60% sudur. Amma yağın 20-25% sudur. Suyun rolu nədir bizim? Yəni əvəz olunmaz bir makroelementdir demək olar ki. Əvəz olunmaz bir makroelement olduğu kimi, yəni bədəndə olan makro və mikroelementlər var. İndi onları sizə qeyd edəcəm, xırda çox xırdalı getmək istəmirəm. Yəni bunların arasında bir kimyəvi dinar reaksiya var. Yəni su sırf bunların arasında olan bir vasitədir ki, bu makro və mikroelementlərin biokimyəvi reaksiyasında bunları paylaşır və tənzimləyir. Yəni bədəndə də su çatışmamazlığı olanda bədən avtomatik yəni metabolizm kimi öz su qəbul eləmədiyinə görə öz suyu bədəndə başlayır saxlamağa.
Su bədənində saxlayanda artıq bizdə yəni bəyan izometri işlədiyi biz. Yəni bədənin forması əmələ gəlmir. Bu su nə qədər burada qalıbsa sənin bədənin heç vaxt formaya düşə bilməz. Yəni bundan da əlavə yəni suyun gündəlik yəni sən bəyan idman elədin, sən heç olmasa günə bir 3 litr, 4 litr su qəbul eləməlisən, yəni su içməlisən. Yəni sözsüz ki söhbət də burada təmiz sudan gedir. Yəni suyun da çatışmamazlığı bir tərəfdən gedir sıxın natrium çatışmamazlığına. Natrium çatışmamazlığı da bəli oynaq, ondan sonra böyrəyə təsirini göstərir. Böyrək də yan təsirini göstərir. Çünki böyrək də disfunksiya əmələ gəlir böyrəkdə. O da bir başa verir qaraciyərə. Qaraciyərindəki funksiyası yağı paylaşdırmaqdır, parçalamaqdır. Bu da parçalaya bilmir və beləliklə, yəni su çatışmamazlığı həqiqətən böyük bir yəni nə bilim orqanizm elə bir əvəz olunmaz bir şeydir. Yeni başlayanlar üçün müəllim. Yeni başlayanlar əlbəttə ki 3 litr. 3 minimum intensiv məşğul olan idman 3 litr su qəbul edə bilər. Belə bir sual yarana bilər. Təkcə su yoxsa çay və digər içkilər də buna daxildir. Yox, söhbət təmiz ki söz təbii ki təmiz, yəni sırf ağ sudan gedir. Yəni nə soğuk, nə kofe, nə energetik içkilər, nə qarışıq sodlar. Sırf təmiz adi sudan söhbət gedir. Yəni 3 litr minimumdur. Yəni sənin kimi idmançı, yəni o Giganski seyidəşdədir bəyər, heç olmasa 4-5 litr su qəbul eləməz. Bəs Zahir müəllim, belə bir sual da var ki, qida rejimin, qida rasionu necə bölüm? Məşqdən əvvəl nə qədər yeyim, nə yeyim yox, nə qədər yeyim və nə vaxt yeyim? Suallarını cavablandırardınız. Bəli, bu da adətən çox verilən suallardan biridir. Ümumiyyətlə, idmançılara məsləhətimiz budur ki, yəni onu da qısaca mən bir cavab verim. Mədəyə düşən qida 2-6 saat. Yəni 2-6 saat vaxt lazımdır ki, mədəyə düşən qida parçalansın. Yəni mədəyə düşən qidanın da parçalanmasında birinci mədədə karbohidrat parçalanır. Sonra zülal parçalanır və ən axırda yenə yağ olduğu kimi yağ parçalanır. Yəni adətən indi belə bir misal çəkim, uşaqlıqda adətən bizi məsələn dənizə doğru gedəndə indi belə bir dənə qısa misal çəkim. Yəni bizi yemək yeyib dənizə çimməyə qoymurdular. Yəni atamız, anamız da yəni bu o vaxtdan bu yəni tərbiyəli bir əhəmiyyət kəsb edib bizim üçün, yəni əhəmiyyət daşıyıb. Yəni biz yeməyi qəbul edəndə bəyək qeyd elədiyim kimi beyin avtomatik bütün qanı gedir mədə onu parçalasın. Bir anda bunun qan dövranı burada parçalanmaqda. Dənizdə bizim çimməyimiz artıq qanın bəli bölünməsinin yəni orqanizmdə konflikt əmələ gəlir ki, qanı bura verin yoxsa əzələyə dön. Sözsüz ki, əzələ də qanla sakrasiyon yəni açılıb bükülür. Yəni ona görə məşqdən heç olmasa 2 saat qabaq yemək qəbul etmək lazımdır. Ona görə də məhz biz tox qarına zallara gedəndə hiss edirik ki, artıq eyni şəkildə eləyə bilmirik. Şişkinlik olur. Ürək bulanması. Yəni yeməyi yenə qeyd elədim kimi 2 saat məşqdən qabaq və bayaq qeyd edilən protein söhbəti idi. Yəni məşqi qutaran kimi də tez yemək yemək olmaz. Bu da yenə həmin şeydir, yəni bədən öz tempini salmaq üçün öz işini görür. Biz də yemək qəbul edəndə artıq yenə mədədə konflikt əmələ gəlir. Ona görə də 2-6 saat fərqlə yemək qəbul etmək lazımdır. Zaman mənim sonunda istərdim qadınlarımıza məsləhət görərsiniz. Zallara gəlirlər, müxtəlif hərəkətlər eləyirlər ancaq qida barəsində biraz problemləri var. Qadınlarımız daha çox nələr yeyib kökəlirlər və bunun xəbərini, yəni bunun fərqinə varmırlar. Qadınların ən əsas səhər yeməyi yeməmələri. Yəni biz yuxudan duranda bizim bədənimizin ən çox tələbatı glikogendir. Glikogen də karbohidratdır, meyvədə olur. Yəni səhər dəzdən heç olmasa azqanı, bir dənə almadır, armuddur. Bunu yiyir, üstündən 1-2 saat sonra yəni məşqə gedən var, məşq eləməyən var. Çalış yenə də deyirəm, səhər bizim karbohidrat enerji ehtiyacımız var. Adam var, yəni səhər saat 8-də evdən çıxır, saat 12-ə kimi işləyir. Bir də gəl axşam yiyir ki, əmək, gündə bir dəfə yiyirəm, niyə kök yəni? Çünki yediyin qalıb bədəndə metabolizm getmir, çünki karbohidrat yoxdur, sıfırdır. Mədədə yenə bəyək qeyd edədiyim kimi konfliktlə işləyir. Nə böyrək öz funksiyasını görə bilir, nə ciyər öz funksiyasını görə bilir. Belə elə konfliktlə nə heç vaxtdan artıq mən deməli, az yemək çox arıqlamağa gətirir çıxartmış. Yox, az yemək çox arıqlamağa gətirir çıxartmış təbii ki. Sözsüz ki, normal qida getməlidir. Yəni, öz, hərənin bir dəftəri olmalıdır, bir dutkan olmalıdır ki, öz, yəni ki, kalori də yazmalısan, qida da yazmalısan, nə qəbul edirlər. Bəs şirin sulardan istifadə çox var. Şirin sular yenə də deyirəm, bizə lazım olan təmiz su lazımdır bizə. Adi ağ su lazımdır bizə. Bizə qatqı maddələr, məsələn, idmançılarımız var, energetik içilə qəbul edirlər. Tərkibi də taurindir. Taurin maddəsi də o qədər ziyanlı bir şeydir ki, ürək toxumasında olur. Yəni, mərkəzi sinir sistemində olur, bir də göz toxumasında olur. Və sabahsı gün, yəni idmançı qalib gəldiyində ki, mənim energetik içkilər asılığım yaranıb, yəni səhvdir, o energetik içkilər yoxsa tarihinə olan asılıqdır. Çünki bədəndə də yenə deyim, belə bir xüsusiyyət var ki, qıraqdan nəsə qəbul eləyəndə avtomatik özü onu vermir. Yəni tarihin elə bir maddədir ki, bədən özü onu ifraz eləyir.
Yəni siz əzələlərdən ifraz olunan bir maddədir də belə qeyd edin. Yəni belə bir şeydir. Biz də qıraqdan qəbulunda bədən tənbəlləşir və onu bədən bizə verir. Yəni bizim sırf taldın asıllığımız yəni nəinki energetik içkiləri. Bir də zəhmət olmam, şirniyyatdan əl çəkə bilməyən qadınlarımıza nə məsləhət görərsiz? Şirniyyatdan əl çəkə bilmirəm. Yəni deyir ki, dietaya uyğunlaşa bilərəm, amma bu şirniyyatdan əl çəkə bilmirəm. Yəni necə periodik olaraq necə əl çəksinlər bunlar? Periodik olaraq yəni qısa cavab verəcəm, az-az. Yavaş-yavaş da tədricən. Yəni nə bilim böyüsünlər dad eləmək üçün yavaş et. Çünki onun yəni kafdan yəni konkret ona son qoymaq lazımdır. Yəni onun ya hə ya yox. Ya qabağa məqsəd qoyub arıqlamalısan, yəni normal bədən qurursan malik olmalısan ya da eləməməlisən. Çünki bu elə bir şeydir ki, qabağa getdin bunun geriyə dönüşü yox. Yəni sırf beynində yəni razım deyilən bir anlam var, psixoloji hazır olmaz ona. Yəni bunu qabağa məqsəd qoyub sən qabağa getməlisən. Yalnız məqsədlə. Bəli, top diplomada bunu əvəz edən bir şey yoxdur. Yəni adi 99 var, şokoladlar var ki, səhər tezdən onu əl çayın içmək olar. Bunu da uqlevo çıxıqlar. Artıq əlavə olmayan şokoladlardan istifadə edilmək olar. Hörmətli tamaşaçılar, bununla da verişimiz sona çatdı. İdmanı sevin, Azərbaycanı sevin. İdman Azərbaycan kanalından ayrılmayın.